Mayın 13-nə gözlənilən hava proqnozunu təqdim edirik. Beləliklə, Milli Hidrometeorologiya Xidmətinə kanalımıza verilən məlumata görə sabah Bakıda və Abşeronda havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, gecə və axşam bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Arabir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 12-15, gündüz 17-19 dərəcə isti, atmosfer təzyiqi 754 mm civəstunu, nisbi rütubət isə 65-75% olacaq. Naxçıvanda da gün ərzində arabir yağıntı ehtimalı var. Havanın temperaturu 11-15 dərəcə isti olacaq. Azərbaycanın bəzi rayonlarında havanın yağıntılı olacağı, ayrı-ayrı yerlərdə yağıntıların leysan xarakterli intensivləşəcəyi, şimşək çağacağı, dolu düşəcəyi, dağlıq ərazilərdə isə sulu qar yağacağı ehtimalı var. Bəzi yerlərdə arabir duman olacaq, güclü şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 12-16, gündüz 17-21 dərəcə isti, dağlarda gecə 2-6, gündüz 6-10 dərəcə isti olacaq. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin hava xəbərdarlığında bildirilir ki, Bakıda və Abşeron yarımadasında, eləcə də bəzi rayonlarda mayın 12-si axşamdan 13-ü səhərə qədər şimal-qərb küləyi daha da güclənəcək. Belə ki, bəzi yerlərdə küləyin sürəti saniyədə 20-25 metrə qədər artacaq. Fasilələrlə yağış yağacağı, arabir leysan xarakterli olacağı ehtimalı var. Naxçıvan, Qarabağ, Şərqi Zəngəzur, Qazax Gəncə, Balakən Şəki, Quba Qusar, Dağlıq Şirvan, Mərkəzi Aran, Lənkəran astarada yağıntılar daha intensiv olacaq. Şimşək çağacağı dolu düşəcəyi bildirilir. Qərb küləyinin sürəti saniyədə 23-28 metrə çatacaq. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 5-8 dərəcə aşağı inəcək. Çaylarda, o cümlədən Kür Araz və Qanıq çaylarında sululuğun artacağı, Böyük və Kiçik Qafqazın, eləcə də Lənkəran astarı bölgəsinin ərazisindən axan bəzi çaylardan qısa müddətli daşqın və sel keçəcəyi gözlənilir. Eyni zamanda bildirilir ki, mayın 13-də bəzi dağətəyi və dağlıq rayonlarda güclü dumanla əlaqədar görmə məsafəsi 500-1000 metrə qədər məhdudlaşacaq. Odur ki, belə hava şəraitində sürücülər son dərəcə ehtiyatlı olmalı və ara məsafəsini saxlamalıdırlar. Fövqəladə Hallar Nazirliyi də qeyri-sabit hava ilə bağlı əhaliyə xəbərdarlıq edir, xəbərdarlıqda deyilir. Güclü külək əsdiyində hündür tikillərin, reklam lövhələrinin, yaşlı ağacların və dirəklərin altında dayanmamaq, eləcə də yağınla bağlı təhlükəsizlik qaydalarına əməl etmək vacibdir. Eyni zamanda şimşək çaxdığında mobil telefondan az istifadə etmək və elektrik şəbəkələrini yükləməmək tövsiyə olunur. Bundan əlavə, daşqın və sel təhlükəsi olan ərazilərdən uzaq durmaq da məsləhət görülür. Hər hansı bir ciddi təhlükə zamanı 112 qaynar xəttə zəng edə bilərsiniz. Unutmayaq ki, xırda bir biganəlik həyatımızın sonu ola bilər. İstənilən hava şəraitində hər birinizə xoş əhval-ruhiyyə arzu edirik.